Sırada qonaq rubrikamız var və bugünkü qonağımız idmançıdır. Ayxan Mamayır. Salam Ayxan. Salam, salam Nəbə. Necəsən? Şükür, siz necəsiniz? Şükür Allah. Sən Klip Plus-un qonaq rubrikasının qonağısan. Maraqlıdır. Ayxan Mamayır, idmançı. Sonuncu dəfə hansı klipə baxıb? Valla, düzüm desəm, axırıncı dəfə heç klipə baxdığım yadıma düşmür, çünki başım həqiqətən də məşqlərə qarışıqdır, həm öz fərdi məşqlərim, həm bildiyiniz ki, müəllimlik deyirəm artıq bir ildir. Yəni, düzüm desəm, bütün günü yəni, başım qarışıq olur, ona görə heç bir klipi izləmirəm. Yəni, televizor açmaq belə vaxt olmur. Klipə çəkilməyə dəvət alsan, çəkilərsən? Valla, əvvəl bəlkə də fikirləşərdim ki, pis olmazdı, amma artıq belə şeyləri qoymuşam qırağa. Klip yox, düşünürdüm ki, hansısa bir film olsaydı çəkilərdim, amma artıq o fikirdən də daşınmışam. Çünki bildiyiniz kimi artıq 2016-cı ilin sonuna yaxın biz də Olimpiya İdman növü kimi seçildik və bütün fikrim-zikrim Olimpiya çempionu olmaqdır. Bu da inşallah 2020-ci ildə olacaq. Yəni, lisensiya qazanıb, bu yarışa yollanıb qalib olmaq istəyirəm. Ona görə də hər şeydən, yəni, hər bir şeyi qırağa qoyub yalnız idman yolunu fikirləşir. Dedin ki, müəllimliklə məşğulsan. Bəli. Sənə müraciət edən tələbələr belə deyək də, sənə Ayxan Mamayev sən deyə müraciət edirlər, yoxsa yaxşı müəllimsən? Gözəl sualdır. Əslində, tanıyıb gələnlər çoxsu Ayxan Mamayev kimi tanıyıb gəliblər. Amma şükürlər olsun ki, bugünə kimi artıq bir ildir dostumla bir yerdə, Asiman Qurbanlı ilə bir yerdə yəni, məşqçili fəaliyyətini edirik. Şükürlər olsun, hələ heç kim şikayət etməyib, daha da etibar edirlər və inanırlar ki, gələcəklə tələbələr də müəllimləri kimi Dünya Avropa çempionları olacaq. Sevgi hissini yaşamışam 5 il, amma qismət belə olub ki, alınmayıb. Yəni, niyə? Müəyyən səbəblər olub ki, sadəcə bir-birimizi başa düşməmişik. Gec başa düşsək də bunu, amma sonucda ayrılmalı olduq. Öz yolunda da uğurlar arzulayıram, yəni xanıma. Mən də ki, subayam, hələ ki, beynimdə hər hansısa bir xanım yoxdur. Ötən il qonağım olanda söylədin ki, hələ subaysan. Bəli. Subaylığın daşını atmaq fikrin yoxdur. Yəni, o ötən il idi. Artıq yəni, istədiyim insan var həyatımda. Və xeyrisi olarsa, yaxşı olar. Yəni, yəqin ki, gələn il artıq subaylığın daşını atarıq. Mən ümumiyyətlə uşaq vaxtı Hollywood kinolarında çəkilmək yəni, istəyim olub. Həmişə demişəm ki, böyüyəndə, indi uşaq ağlı olub, böyüyəndə istəyərəm ki, elə fikirləşirdim ki, olacam aktyor. Yəni, amma Hollywood kinolarında. Ayxan Mamayeva Hollywooddan təklif gəlib, yoxsa hələ də gözləyir? Xeyr, gəlməyib. Mənə yalan dedilər o vaxtı. Amma... Yəni, düşünmürəm ki, olacaq da. Yəni, xoş olardı əlbəttə, amma düşünmürəm belə bir şey olsun.